Salam, hörmətli kanal izləyicilərimiz, Binəsmən Masazır qəsəbəsində belə bir şəxsi tikili, belə bir gözəl bir 90 kvadrat, ümumi sahəsi, torpaq sahəsi 2 sot yaxın torpaq sahəsi üzərində inşa olunmuş evimizlə mən danışıram. Evimiz əşya satılır, qoşadaşdır, fundamenti 60-ın 60'ın fundamenti, 20'nin 40'ı kəmərdir. Bax, buradan plekanla qalxdıq evimizə. Burada rahatçının həyətinə maşın daxil olur, görə bilərsin. Yəni, darvazadan girdi, maşın rahatçının daxil olur. Buraya isə, yəni, həyat üçün söhbətgahı da, bisetkası da belə deyə, yəni, burada da usta qobrasından istirahət edə bilər. Hörmətli kanal izləyicilərimiz, kondisioner kim var? Evimiz yaşayışlı evdir. Təzli pul lazım olduğuna görə qiymətlə aşağı satılır. Evimiz tam yaşayış olan bir ərazi yaşayır. Evimizin yerləşmə yeri Masazır qəsəbəsinin girişinə daha çox yaxın bir ərazi yerləşir. Masazırda Yağlama küçəsi və bax bu ərazi yerləşir. Burada torpağın sotluğu olaraq 25-30 min manat civarındadır. Bu evimiz isə 2 sotan torpaq sahəsinin üzərində inşa olunub. İndi isə evimizin tam içindən mən sizi tanış edim. Evimizin geniş koridor sistemidir. Görə bilərsiniz. Başda 2 metrə yaxın koridor sistemidir. Sağda evimizin sanitar qovşağıdır. Qonaq otağımız, yataq otağımız, yataq otağımız sağda evimizin mətbəxidir. Bax, belə bir gözəl bir evimizin qonaq otağı. Xatırladım bir daha. Evdə nə görürsə, evdə qalmaq şərtində evimizin qiyməti 125 min manata satılır. Hörmətli kanallarım, sözsüz ki, real alıcıların endirim olmayacaq. Yaşayış olmana baxma, evimiz çox səliqəli saxlanılır. Həddindən artıq çox super vəziyyətdə saxlanılıb. Ev var ki, yaşayış halda, amma girirsən, evi girmək istəmirsən. Buraya isə evimizin mətbəxidir. Bax, belə bir mətbəxdir, üstü mərmərlə təchiz olunub. Elə xalacın ki, demək olar ki, bir yaxınlarda 2 min yaxın pul verilib, bu qədər qalacaq. Yəni, nə gördüksə evin içində qalacaq, hörmətli kanal izləyicilərimiz. Buraya isə evimizin ikinci otağıdır. Belə bir yataq otağı var. Pəncərəsi birbaşa öz həyətini açdı, onu xatırladım sizə. Yataq otağı pəncərədir. Prosta əşyalar biraz çoxdur deyənə, adamı biraz balaca görsən amma əşyalar həddindən artıq çoxdur. Çünki burada taxt, şifaner, burada əlavə olaraq da döşək, xalça. Bura qonaq otağımızı göstərdim və buraya isə uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Bax, belə bir yataq otağımız da burada mövcud. Hörmətli kanal izləyicilərimiz, pəncərəsi birbaşa, yəni öz həyətinə baxır və sonunda isə evimizin sanitar qoşağına mən tanış edim. Evimiz bir də xatım sağlıqlı, tam mülkiyyətdir. Bax, belə evimizin sanitar qoşağı, qoşadaşdır. Pəncərə düşən tərəf, düşməyən tərəf qoşa ilə tikilib, şəxsi tikilidir. Ətraflı məlumat üçün zəhmə bilərsiniz, kanalımıza abunə olmayı, video bəyənməyi unutmayın ki, yeni satışa çıxmış evlərlə birinci növbədə tanış olursunuz. Masazır dairəsində yaxın ərazi istəyən alıcılarımızın nəzərdən çatdırım ki, bu evimiz çox sərfəli və fürsətdən qaçıcı bir ev deyil.